And içib bayrağa şəhid qanına. Gözlə yolumuzu, gəlirik vətən. Vətənə, torpağa qovuşmaq üçün gündə neçə şəhid veririk vətən. And içib bayrağa şəhid qanına. Gözlə yolumuzu, gəlirik vətən. Açırıq qoynuna bağlı yolları. Sinəsi düyünlü, dağlı yolları. Seçirik qaralı, ağlı yolları. Gözlə yolumuzu, gəlirik vətən. Biz vətən oğluyuq, torpaq oğluyuq. Qibləsi o yurda, elə doğruyuq. Orda doğulmuşuq, ora bağlıyıq. Gözlə yolumuzu, gəlirik vətən. Tanımır yolumuz sərhət məmləkət. Güc ver dizimizə, qoy gəlsin taqət. Qoynumda Tanrıya edək ibadət. Gözlə yolumuzu, gəlirik vətən. Şəlalə sevdiyi xoş çağımızsan. Qoynu cənnət dolu bucağımızsan, pirimiz, məhkəmiz, ocağımızsan, gözlə yolumuzu, gəlirik vətən, gözlə yolumuzu, gəlirik vətən.